Əziz Hürriyet TV tamaşaçıları, xəbəriniz olsun ki, Agil Əliyevin vəfatından sonra onun gəmisini kimlər ələ keçirib? Xəbərə keçməzdən qabaq kanalımıza abunə olmağı, xəbərimizi bəyənib və paylaşmağı unutmayın. Hürriyet gəzətinə istinadən xəbər veririk ki, 1500 tonluq drafa Dərbənddə gizli şəkildə satılıb. Bu faktın yeganə şahidi olan Diyanət Səlimov isə qətlə yetirilib. Mərhumun hazırda Almaniyada yaşayan qızları 13 il əvvəl baş verən dəhşətli qətlin təfərrüatlarını açıqlayır. Stat 2006-cı ildə Agil Əliyev rəhmətə getdikdən sonra İlham Məmmədov və İmran Eyvazadə 1500 tonluq drafa gəmisini atamın əlindən almışlar. Statın sonu. Bakı şəhəri Binəqədi rayonu 8-ci mikrorayon Nəriman Nərmanov küçəsi ev 23B mənzil 42 ünvanında qeydiyyatda olan hazırda Almaniyada yaşayan Səlimova Nərgiz və Seydova Nərminə Diyanət qızları tərəfindən Hürriyetin redaksiyasına şikayet məktubu daxil olub. Həmin məktubu olduğu kimi tamaşaçılarımızın diqqətinə çatdırırıq. Stat bildiririk ki, 1992-ci il dekabr ayının 2-si və 1988-ci il dekabr ayının 9-u tarixlərində Bakı şəhərində anadan olmuşuq. 2008-ci il noyabr ayının 7-sində atam Səlimov Diyanət İsmayıloğlu qətlə yetirilmişdi. Onda mən Səlimova Nərgiz 16 və bacım Seydova Nərminə 20 yaşında olmuşuq. Atamın öldürüldüyünü dərindən başa düşə bilmirdik. Nəhayət, böyüdükdən sonra anamın dediklərindən elə başa düşdü ki, atamız mərhum Agil Əliyevin yanında işləyirmiş, ailəmiz yaxşı yaşayırmış. Maddi vəziyyətimiz də yaxşıymış. Lakin Agil Əliyev 2006-cı il avqust ayının 3-ündə rəhmətə gedəndən sonra atamı Agil Əliyevin şirkətində işləyən İlham Məmmədov və atamın ortağı İmran Eyvazadə adında kəslər gözüm çıxdıya salmışlar. Agil Əliyev rəhmətə gedən kimi atamın işlədiyi 1500 tonluq drafa gəmisini əlindən almışlar və Maxaçqala şəhərində gizlindən kimlərəsə satmışlar. Həmin gəminin satışından əldə edilən atamın payına düşən pulun üstündə də atamı sifariş verib öldürtmüşlər. Anamdan soruşardıq ki, atamın qətlini sifariş verənləri cəzalandırdılarmı? Anam deyərdi ki, yox. Şikayət etsək də, nə İlham Məmmədovu, nə də İmran Eyvazadəni cəzalandırmadılar. Gəminin pulundan verib atanızın qanını batırdılar. Hətta anam deyərdi ki, atanızı öldürtdürən İlham Məmmədovdan və İmran Eyvazadədən bu gün də qorxuram. Onlar çox pulludular. Sizi də, məni də nə vaxtsa öldürtdürə bilərlər. Beləcə uşaqlıqdan qorxu içində yaşadıq. Böyüyüb şəxsiyyət vəsiqəsi alan kimi onların qorxusundan anam bizi Bakı şəhərindən çıxarmışdı. Hal-hazırda bacımla Almaniyada çox çətin şəraitdə, çox çətin durumda yaşayırıq. Lakin nə vaxtsa bu cinayətin üstünün açılacağına, atamın qətlinin sifarişçiləri İlham Məmmədovun və İmran Eyvazadənin dövlətimiz tərəfindən cəzalandırılacağına inanırdıq. O günü səbirsizliklə gözləyirdik. Hər gün Allaha yalvarırdıq. Dualar edirdik ki, atamızın qanı yerdə qalmasın. Nəhayət, bu yaxınlarda sosial şəbəkələrdən, internet resurslarından oxuduq ki, Riyad Şirkətlər Qrupunun rəhbəri, atamın qətlinin sifarişçilərindən biri İlham Məmmədov, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən həbs edilmiş, hazırda barəsində istintaq aparılmaqdadır. İndi isə hey fikirləşirik ki, görəsən atamın qətlinin o biri sifarişçisi İmran Eyvazadə də nə vaxtsa həbs ediləcəkmi? Görəsən, atamın qətlə yetirilməsi ilə bağlı cinayətin üstü açılacaqmı? Neçə illərdir anamızın üzünə həsrət qalmışıq. Qorxumuzdan Bakıya gəlib gedə bilmirik. Bizə elə gəlir ki, elə Bakıya gedən kimi atamın qətlinin sifarişçiləri İlham Məmmədov və İmran Eyvazadə bizi də öldürəcəklər. Ancaq nədənsə bugünə kimi İlham Məmmədovla birgə atamın qətlini sifariş verən İmran Eyvazadə hələ də həbs edilməmişdi. Azadlıqda gəzir. Bir daha bildirirəm ki,
Mənim atam Agir Əliyevə məxsus Drafa gəmisində işləyib. 1500 tonluq gəmi İlham Məmmədov və İmran Eyvazadə tərəfindən oğurlanaraq Maxaçqala şəhərində satılıb. Gəminin pulunun üstündə atamı öldürtmüşlər. Bugün biz elə başa düşürük ki, oğurlanaraq gizlindən Maxaçqala şəhərində satılmış gəminin yeri Dövlət Təhlükəsizlik Xidməti tərəfindən müəyyənləşdirilərsə, atamın qətlinin də üstü açılacaqdı. Çünki o gəmidə atamın da payı olmuşdu. Atam gəminin satışından payına düşən pulu istəmişdi və bu səbəbdən də aradan götürülmüşdü. Bir sözlə, öldürtdürülmüşdü. Hörmətli redaksiya, sizə ünvanladığımız bu müraciətimizi olduğu kimi Cənab Prezident İlham Əliyevə, 1-ci Vitse Prezident Mehriban xanım Əliyevaya, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə və Baş Prokuror Kamran Əliyevə də ünvanlamışıq. Atamızın qətlinin sifarişçilərindən biri olan İlham Məmmədovla bərabər İmran Eyvazadənin də Dövlət Təhlükəsizlik Xidməti tərəfindən müəyyən edilib məsuliyyətə cəlb edilməsinə göstəriş verməsini və bu işi sona kimi nəzarətdə saxlamalarını Cənab Prezidentdən və 1-ci Vitse Prezident Mehriban xanım Əliyevadan xahiş etmişik. Hörmətli Hürriyyət qəzeti və Hürriyyət TV, sizin qəzeti və TV-ni ədalətli, obyektiv və qərəzsiz mətbuat orqanı kimi tanıyırıq. Ona görə də sizə Almaniyadan müraciət edir və xahiş edirik ki, bizim müraciətimizi olduğu kimi işıqlandırasınız və bizim səsimizi Hürriyyət qəzeti və Hürriyyət TV vasitəsilə Cənab Prezidentə və xanımı Mehriban xanıma çatdırmaqda yardımcı olasınız. Bu cinayətin üstü açılana kimi bizə yardımcı olmağınızı bir daha sizdən xahiş edirik. Sizin bizə edəcəyiniz köməkliyi heç vaxt unutmayacağıq. Sonda onu da əlavə edirik ki, bu məlumatda adları qeyd olunan şəxslərin mövqeyini də işıqlandırmağa hazırıq.